Axşamınız xeyir əziz tamaşaçılarımız. Muğan TV-də günün əsas xəbər buraxılışını izləyirsiniz. Beləliklə, ilk əvvəl xəbər başlıqları. Şabran rayonunda Fövqəladə Hallar Nazirliyi gücləndirilmiş iş rejimində keçdi. Əhaliyə hava ilə bağlı xəbərdarlıq. Sabah 42 dərəcəyə dək isti gözlənilir. SpaceX şirkəti daha 46 Starlink peykini kosmosa göndərir. PSG 11 futbolçusu ilə yollarını ayırır. Nazir vətəndaşlara sudan səmərəli istifadə etmələri ilə bağlı müraciət ünvanladı. Ötən gün ərzində ölkə ərazisində ölümlə nəticələnən 6 yol nəqliyyat hadisəsi baş verib. Kuba rəhbərliyi Yaponiyanın keçmiş baş naziri Sinzo Abe'nin öldürülməsi ilə əlaqədar matəm elan etməyə qərarına gəlib. Ukrayna Müdafiə Nazirliyi Rusiyanın itkilərini açıqlayıb. Hərbi əməliyyatlar başlayandan bəri Rusiya Silahlı Qüvvələri 37.500-dən çox hərbiçisini itirib. Ölkə ərazisində Şabran rayonunda başlayan yanğın nəzarətə götürülüb. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları gücləndirilmiş iş rejiminə keçib. Şabran rayonunun Ağalıq kəndində mülki obyektlər yanğından tam mühafizə edilib. Muğan TV xəbər verir ki, bunu Fövqəladə Hallar Nazirliyinin Şimal Regional Mərkəzinin xüsusi xilas etmə hissəsinin rəisi Ramin Vəlixanov bildirib. O qeyd edib ki, Şabran rayonunda yanğın baş verən ərazidəki sakinlər təxliyə edilib və ərazidəki bütün mülki obyektlər yanğından mühafizə olunub. Vətəndaşların təhlükəsizliyi üçün yanğın baş verən ərazidə müvəqqəti postlar qurulub və giriş-çıxış məhdudlaşdırılıb. Bildirilib ki, avtomobillərin gediş-gəlişi alternativ yollar vasitəsilə həyata keçirilir. Əhaliyə hava ilə bağlı xəbərdarlıq edilib. Sabah ölkə ərazisində 42 dərəcəyə də isti gözlənilir. Bakıda və Abşeron yarımadasında iyulun 12-sində hava şəraiti yağmursuz keçəcək. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, arabir güclənən şimal-qərb küləyi günün ikinci yarısında zəifləyəcək. Havanın temperaturu gecə 21-25, gündüz 33-38 dərəcə isti olacaq. Bakıda gecə 22-24, gündüz 35-37 dərəcə isti olacaq. Atmosfer təzyiqi 756 mm civə sütunundan 761 mm civə sütununa da yüksələcək. Nisbi rütubət 50-55% olacaq. Abşeron çimərliklərində gözlənilən hava şəraitinə gəlincə, arabir güclənən şimal-qərb küləyi ilə əlaqədar olaraq əhalinin ehtiyatlı olması tövsiyə olunur. Dəniz suyunun temperaturu şimal çimərliklərində Sumqayı, Tınovxanı, Pirşahı, Nardaran, Bilgə, Zagulba 25-26 dərəcə isti, canub çimərliklərində isə Türkan, Hövsan, Sahil, Şıx çimərliklərində 26-27 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında sabah hava əsasən yağmursuz keçəcək. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 22-27 dərəcə, gündüz 35-39 dərəcə, bəzi yerlərdə 42 dərəcə, dağlarda isə gecə 8-13, gündüz 25-29 dərəcə isti olacaq. Vətəndaşlar sudan səmərəli istifadə etməyə maraq göstərməlidir. Muğan TV xəbər verir ki, bunu Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev Real TV-yə müsahibəsində bildirib. Onun sözlərinə görə Azərbaycan su ilə bağlı stres yaşayan ölkələrdəndir. Təəssüf ki, sudan istifadədə hələ də istədiyimiz nəticəyə nail ola bilməmişik. Bugün ölkədə olan su həcminin 90%-dən çox hissəsi regionlarda kənd təsərrüfatı üçün təmin edilir. Nazir bildirib ki, əsas hədəflər sırasında suyun uçotunun aparılması, düzgün bölüşdürülməsi, yerlərdə fermerlər tərəfindən səmərəli formada istifadəsidir. Təəssüf ki, bugün ölkədə hələ də köhnə qaydalarla sudan istifadə edilir, deyə o bildirib. İyulun 9-u və 10-unda ölkə ərazisində avtomobil yollarında ölümlə nəticələnən 6 yol nəqliyyat hadisəsi baş verib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Qeyd olunub ki, qəza nəticəsində 6 nəfər ölüb. Bəli. Yol qəzaları artıq gündəmin ayrılmaz bir parçasına çevrilib və çox təəssüf ki, hər ötən gün yol qəzalarında ölənlərin sayı artır. Şabrandakı yanğında polis və mülki əhali arasında xəsarət alan olmayıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Quba Regional Qrupunun baş inspektoru polis leytinantı Xəyal Talıbov bildirib ki, dünən saat 17:30 radələrində Şabran rayonunun Ağalıq və Təzəkənd kəndləri arasında təxminən 50 hektarlıq biçilmiş taxıl sahəsində yanğın baş verib. Dərhal Şabran rayon polis şöbəsinin şəxsi heyəti həyəcan siqnalı ilə səfərbər olunaraq güclü küləyin müşahidə ilə yanan əraziyə cəlb olunublar. Eyni zamanda yol patrul xidməti alayının əməkdaşları yağın baş verən ərazinin yaxınlığından keçən avtomobil yollarının istiqamətini dəyişərək sürücü və sərnişinləri daha təhlükəsiz alternativ yollara yönləndiriblər. Havanın isti və küləkli, ərazinin isə böyük olması yağının qarşısını almaqda çətinlik yaradıb. Odur ki, yağınla mübarizəyə ətraf rayonlardan Xaçmaz, Xızı, Quba,
Qusar və Siyazən polis şöbələrinin də əməkdaşları cəlb olunub. Yanğın təhlükəsi ilə üz-üzə qalan fərdi evlər və yaşayış obyektləri polis əməkdaşları və kənd sakinlərinin birgə tədbirləri ilə yanğından mühafizə olunub deyə o bildirib. Yay mövsümü başlayandan gün vurma ilə bağlı təbibin tabeliyində olan Bakı Şəhər Təcili və Təxris Alınmaz Tibbi Yardım Stansiyasına 16 nəfər müraciət edib. Bu barədə təbibdən məlumat verilib. Qeyd olunub ki, onlardan 13 nəfəri hospitalizasiya edilib, 3 nəfərə yerində yardım göstərilib. Müraciət edənlərdən 13-ü böyük, 3-ü isə uşaq olub. Gün vurma zamanı ilkin tibbi yardım olaraq zərər çəkəni kölgəyə və ya sərin otağa aparmaq, onu sıxan paltarları çıxarmaq, yarı oturaq vəziyyətdə uzatmaq lazımdır. Zərər çəkənə soyuq su verməli, üzü və sinəsini soyuq su ilə silməlidirlər. Daha sonra başının, boynunun yan tərəflərinə, qoltuqaltı və qasıq nahiyələrinə buz və ya bu mümkün olmadıqda soyuq su ilə kompres etmək lazımdır deyə məsləhət görülür. Kuba rəhbərliyi Yaponiyanın keçmiş baş naziri Sinzo Abe'nin öldürülməsi ilə əlaqədar ölkə üzrə matəm elan etməyə qərarına gəlib. Bildirilib ki, iyulun 11-də matəm elan olunacaq. Ölkənin hərbi və digər dövlət qurumlarında dövlət bayraqları yarıya qədər indiriləcək. Xatırladaq ki, iyulun 8-də Yaponiyanın keçmiş baş naziri Sinzo Abe'yə qarşı sui-qəsd cəhdi olub. Rusiya Silahlı Qüvvələri Xarkov istiqamətində işğal olunmuş əraziləri nəzarətdə saxlamaq və qoşunlarımızın irəliləməsinin qarşısını almaq üçün səylərini davam etdirir. Muğan TV xəbər verir ki, bu barədə Ukrayna Baş Qərargahının gündəlik operativ məlumatında bildirilib. Məlumata görə Rusiya Silahlı Qüvvələri Bagarotçinin yaxınlığında hava hücumu həyata keçirib. Ukrayna hərbiçiləri Krasnapilliya istiqamətində düşmənin hücumunu uğurla dəf eləyib. Bir çox məntəqələrdə istilik elektrik stansiyaları yaxınlığına hava zərbələri endirilib. Mariinka istiqamətində isə qarşı tərəfin növbəti hücum cəhdi tamamilə uğursuz olub. Onlar əskərlərimizin atəşi altında geri çəkilməli olublar. Qara və Azov dənizlərində düşmənin hərbi dəniz qrupu əsas səylərini mümkün mühüm hərbi və mülki infrastruktur obyektlərinin qanadlı raketlərlə vurulmasına, hərbi dəniz qüvvələrinin və Ukrayna Dövlət Sərhəd Xidmətinin qüvvələrinin və vasitələrinin hərəkətlərinin qarşısının alınmasına yönləndirilib. Dənizlərdə kalibr qanadlı raket sistemləri hazır vəziyyətdə saxlanılıb. Ukraynada hərbi əməliyyatlar başlayandan bəri Rusiya Silahlı Qüvvələrinin 37.500 hərbiçisi məhv edilib. Muğan TV xəbər verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Qeyd olunub ki, Rusiya Silahlı Qüvvələrinin digər döyüş itkiləri 1645 tank, 3828 rehli maşın, 838 artilleriya sistemi, 247 reaktiv yaylım atəşi sistemi, 109 hava hücumundan müdafiə sistemi, 217 təyyarə, 188 helikopter, 676 operativ taktiki PUA, 155 qanadlı raket, 15 gəmi qayıq, 2696 avtomobil və tanker, 66 xüsusi texnikadan ibarətdir. Bildirilib ki, Rusiya ordusu daha çox Kramatorsk istiqamətində itkilər verib. Xatırladaq ki, Rusiya 2022-ci ilin fevralın 24-də Ukrayna ərazisinə hərbi müdaxilə edib. Bəli, Rusiya Ukraynaya qarşı təcavüzə başlayandan bəri böyük itkilər verməkdədir və həqiqətən də nə Rusiya rəhbərliyi, nə Rusiyanın hərbi dairələri, nə də dünya üzrə hərbi ekspertlər belə fantastik itkilər gözləmirdilər. Düşünmürdülər ki, Rusiya bu qədər böyük itkilər verər və ümumiyyətlə Ukraynada bu qədər böyük zaman itirər. Faktiki vəziyyət odur ki, müharibə başlayandan bəri artıq 140 günə yaxındır ki, müharibə davam edir və indiyə dək Rusiyanın heç bir böyük uğuru yoxdur. Yəni, nə paytaxt Kiyevi götürə bilib, nə liman şəhərini birləşdirmək istədiyi Kırıma birləşdirmək istədiyi Odessa şəhərini götürə bilib, Odessanı da götürə bilməyib, Dnepr şəhərində möhkəmlənə bilməyib. Yalnız kiçik Xerson şəhərini onu da 3-4 dəfə cəhddən sonra, Mariupolu 88 günlük müqavimətdən sonra və bir neçə kiçik şəhərləri həmçinin Melitopol şəhərini ələ keçirə bilib və orada da yenə də saxta seçkilər referendum keçirməyə hazırlaşırlar. Qərbin isə Ukraynaya yardımları davam edir. Gün keçdikcə müxtəlif döyüş sistemləri, reaktiv artilleriya sistemləri və digər qabitsalar, həmçinin öz yeriyən artilleriya qurğuları, toplar və digər sursat ehtiyatla təmin etməyə çalışırlar Ukraynanı. Ukrayna ordusu isə açıqlamasında, baş qərargah ötən gün açıqlamasında bildirmişdi ki, Ukraynadakı döyüşən əsgərlərinin sayını 1 milyon nəfərə çatdırmışıq. Rusiya prezidenti Vladimir Putinlə Belaruslu həmkarı Aleksandr Lukaşenko arasında telefon danışığı olub. Muğan TV TASA istinadən xəbər verir ki, bu barədə Kremlin mətbuat xidmətindən bildirilib. Qeyd olunub ki, liderlər Litvanın Rusiyanın Kaliningrad vilayətində yüklərin tranzitinə tətbiq etdiyi məhdudiyyətləri müzakirə ediblər. Dövlət başçıları həmçinin iki ölkə arasında əlaqələrin gücləndirilməsi məsələsi ilə bağlı da fikir mübadiləsi aparıblar.
Keçid alırıq idman xəbərlərinə. Qarabağın evdə Polşanın Lech klubuna qarşı keçirəcəyi UEFA Çempionlar Liqasının birinci təsnifat mərhələsinin cavab oyunu üçün Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin iş rejimində ehtiyat qatarlar hazır vəziyyətdə saxlanılacaq. Bu barədə qurumun mətbuat xidmətindən bildirilib. Bildirilib ki, ilin 12-sində Tofiq Bəhramov adına Respublika stadionunda gerçəkləşəcək oyuna tamaşaçı marağını nəzərə alaraq Bakı Metropoliteninin iş rejimində müvafiq dəyişikliklər edilməsi nəzərdə tutulub. Metropolitenin əvvəlcədən elan edilmiş istirahət günü qrafiki baxmayaraq, sərnişinlərin təhlükəsiz və rahat daşınması məqsədilə Respublika stadionunda keçirilən kütləvi tədbirlər zamanı metropolitenin müvafiq əməliyyat planı əsasında bir sıra tədbirlər görüləcək. Biz də Qarabağımıza uğurlar arzulayırıq. Düşünürük ki, səfərdəki məğlubiyyətin acısını ev oyununda artıqlaması ilə çıxacaq və qələbə qazanacaq. İtaliyanın Juventus klubu yeni transferini gerçəkləşdirib. Məlumata görə Turin təmsilçisi rəsmi Twitter hesabında İngiltərənin Manchester United klubundan ayrılan Paul Pogba'nı heyətinə qatdığını açıqlayıb. 29 yaşlı yarımdafiyəçi ilə imzalanan müqavilənin detalları hələlik məlum deyil. Qeyd edək ki, Paul Pogba 2012-2016-cı illərdə qoca sinyoranın formasını giyinib. Belə əziz izləyicilərimiz, iyulun 11-nə olan əsas xəbər buraxılışımız sona çatır. Növbəti günlərdə bizi izləməyi unutmayın.